Ermənilər bütün vasitələrlə sülh danışıqlarının alınmaması üçün təxribatlar törədirlər. Şərti sərhəd hissəsində atəşkəs pozulur. Bu zaman artilleriyadan istifadə edən Ermənistan ərazilərimizə diversiya qrupları göndərməkdən belə çəkinmir. Qarabağ ərazisində də təxribat xarakterli hallar artıb. Azğınlaşan separatçılar təcili tibbi yardım maşınları ilə qanunsuz silahların daşınmasına belə əl atır. Ermənistan sülh istəyərsə, biz ona nail olacağıq. Çünki bizim Ermənistana qarşı hər hansı bir ərazi iddialarımız yoxdur. Biz onların da Azərbaycana qarşı ərazi iddialarının olmamasını istəyirik. Qarabağda hazırda müvəqqəti olaraq Rusiyalı sülh məramları, nəzarəti altında olan ərazidə yaşayan insanlar Azərbaycanda yaşayırlar. Və onlar onsuz da Azərbaycanın çox zəngin olduğu digər milli azıqları kimi Azərbaycan vətəndaşları olaraq yaşayacaqlarına və ya Azərbaycanı tərk edəcəklərinə dair seçim etməlidirlər. İndi də Ermənistanın siyasi rəhbərliyi Qafan aeroportu vasitəsilə sərhəddə yeni təxribatlar törətməyə çalışır. Erməni tərəfi yaxşı başa düşməlidir ki, Azərbaycanla sərhəddə baş verə biləcək istənilən gərginlik rəsmi İrəvanın özünü çətin vəziyyətə salacaq. Halbuki biz sülh tərəfdarıyıq. Bizim sülh danışıqları ilə bağlı mövqeyimiz aydındır, məntiqlidir, beynəlxalq hüquqa əsaslanır. Və hesab edirəm ki, bu prinsiplər, beynəlxalq hüquq norma və prinsipləri əsasında sülh müqaviləsi imzalana bilər. Hər halda mən hesab edirəm ki, belə imkanlar var. Hər şey bizdən asılı deyil. Qarşı tərəf də buna hazır olmalıdır və sözdə deməli, ifadə etdiyi prinsipləri də kağız üzərinə keçirməlidir. Beləliklə, indi növbə Ermənistandadır. Erməni xalqı anlamalıdır ki, məhz mehriban qonşuluq siyasəti, başqasının torpağına göz dikmək siyasətinə son qoymaq onun inkişafına gətirib çıxaracaq. Əks halda, antiterror əməliyyatının icrası qaçılmazdır. David Nuraşvili, Rövşən İlyasov, ASTV Xəbər.